Qonşu Türkiyədə belə bir təcrübə var ki, həftə sonu xüsusi rejim tətbiq olunur. Ramazan bayramında Azərbaycanda rejim necə olacaq? Hələlik bunu bilmirik. Müzakirə olunur. Çfera az xəbər verir ki, bunu Təbiibin şöbə müdiri Yaqud Qaraeva bayram günlərində tətbiq oluna biləcək xüsusi rejimi şərh edərkən bildirib. Onun sözlərinə görə, qərarlar statistika əsaslanır. Ramazan bayramında rejimin necə olacağı ictimaiyyətə bildiriləcək. Ola bilər ki, bəzi qaydalar tətbiq edilsin. Müvəqqəti olaraq bəzi sərtləşmələr olsun. İş günləri başlayandan sonra bunlar aradan qaldırıla bilər. Hər şey görəcəyimiz dinamikadan asılıdır. Biz addım-addım yumuşalmağa gedirik. Görsək ki, rəqəmlər idarə olunacaq səviyyədədir, o zaman heç bir problem olmayacaq. Gözlənilmədən ciddi artım olsa Məcburan məhdudiyyətlərə gedəcəyik.